Xankəndindəki separatçıların dırnaqarası deputatı Metaksi Hakopyan ermənilərin Qarabağı tərk etdiyini deyir. Gününfo xəbər verir ki, Hakopyan ermənilərin gələcəyə ümidlərinin qalmadığını bildirib. Müharibədən sonra Qarabağdakı ermənilərin sosial məsələləri həll olunmur, əhali tədricən gələcəyə ümidini itirir, əksəriyyət getmək haqqında düşünür. Artıq həkimlər, müəllimlər, mədəniyyət işçiləri, ixtisas sahibi olanlar gedirlər. Belə davam edərsə, Qarabağ boşalacaq deyə o bildirib.